Kəlbəcər rayonu yeraltı və yerüstü təbii sərvətlərlə zəngin olan bir ərazidir. Ötən əsrin 50-ci illərindən başlayaraq burada aparılmış geoloji kəşfiyyat işləri nəticəsində çoxsaylı faydalı qazıntı yataqları aşkarlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin rəisi Əli Əliyev bildirir ki, 1993-cü ilə qədər Kəlbəcər rayonunda təsdiq edilmiş yataqlar üzrə faydalı qazıntı ehtiyatları 130 ton qızıl, gündəlik ehtiyatı 3093 kub metr olan mineral su və 4473 min kub metr sement xammalı mövcud olub. Erməni işğalçıları tərəfindən bu yataqlar vəhşicəsinə istismar edilib. Əgər bir yataqlara bir diqqət yetirsək, burada qeyd etdiyim kimi 8 filiz yatağı mövcuddur ki, bu yataqların əsas hissəsi qızıl yataqlarıdır. Kəlbəcər rayonu ərazisində Söyüdlü, Qızılbulaq, Ağduzdağ və Meymana kimi iri yataqlar mövcuddur. Məsələn, Söyüdlü qızıl yatağında yalnız qızılın həcmi 112,5 tondur. Qızılbulaqda bu 13,5 ton, Ağduzdağda isə 17,5 ton təşkil edir. Göründüyü qədər Kəlbəcər rayonu ərazisində yetərincə qızıl ehtiyatlarımız olmuşdur. Hesablanmış ümumi ehtiyat Kəlbəcər rayonu ərazisində 143,5 ton qızıl, 248 ton gümüş, 47 min ton mis, 274 min ton kükürt, 211 ton kadmi, 46 ton tellur və digər filiz faydalı qazıntılarla ibarət olmuşdur. Bundan başqa Kəlbəcər rayonu ərazisində çox böyük spektrdə və böyük həcmdə tikinti materialları və qeyri-filiz faydalı qazıntıları mövcuddur. Burada 10 milyon tonlarla həcmi hesablanmış mişar daşı, tikinti daşı, gil yataqları, ondan sonra sement xammalı, çox böyük həcmdə sement xammalı mövcuddur ki, düşünürəm, Kəlbəcər rayonunun bərpa quruculuq işlərində bu tikinti xammalından çox geniş həcmdə istifadə olunacaq. Əli Əliyev həmçinin bildirdi ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən Kəlbəcər rayonunun mövcud yataqlarının ehtiyatları yenidən öyrəniləcək və qiymətləndiriləcək. Hazırda demək Kəlbəcər rayonu ərazisində baş vermiş bu neqativ halların araşdırılması üçün xüsusi dövlət komissiyası yaradılmışdı ki, bu komissiya Kəlbəcər rayonu ərazisində ermənilərin vandallığının nəticələrini araşdıracaq. Bizim əsas məqsədimiz Kəlbəcər rayonu ərazisindəki faydalı qazıntı yataqlarının istismar vəziyyətini təftiş və monitoring etmək, erməni işğalçılarının istismar, yəni qarət etdikləri həcmləri hesablamaqla ölkəmizə vurulan ziyanın həcmini qiymətləndirməkdir ki, biz artıq ilkin mərhələdə 93-cü ilə qədər mövcud yataqların qiymətləndirilməsini başa çatdırmışıq. Mən deyim, məsələn, Kəlbəcər rayonunda 10 milyard dolların üzərində bayaq qeyd etdiyim kimi ziyan vura bilərlər. Yəni, ehtiyatımız 10 milyard dollarıdırsa, ermənilər bunun bir hissəsini təbii ki, istismar eləmişdilər. Bu ziyan hesablanandan sonra müvafiq qurumlar artıq Ermənistan və onların havadarlarına qarşı müəyyən təzminat tələbi ilə çıxış eləyəcəklər ki, bu da təbii ki, sonunda işğalçının Azərbaycan qanunlarını, beynəlxalq konvensiyaları və hüquq normalarını pozmasının qarşılığında onların alacaqları məsuliyyət olacaq. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan, Rusiya dövlət başçılarının və Ermənistanın baş nazirinin imzaladıqları bəyanata əsasən, noyabrın 25-də Kəlbəcər Azərbaycana təhvil verilib və Azərbaycan ordusu iki istiqamətdən Kəlbəcərə daxil olub.